Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Milli Məclisin bugün keçirilən xüsusi iclasında Azərbaycanın mərhum şairi Bəxtiyar Vahabzadənin şeirinin ilk iki bəndini söyləyib. Sözlərimə böyük şair Bəxtiyar Vahabzadənin şeirinin misraları ilə yekun vurmaq istəyirəm. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Milli Məclisində çıxışı zamanı deyib. Erdoğanın parlamentdə dediyi misraları təqdim edirik. Bir ananın iki oğlu, bir amalın iki qolu, o da ulu, bu da ulu, Azərbaycan, Türkiyə. Dinimiz bir, dilimiz bir, ayımız bir, ilimiz bir, eşqimiz bir, yolumuz bir, Azərbaycan, Türkiyə.